İqtisadiyyat və Sənaye Nazirinin müavini Sahib Məmmədov vəd etdiyim kimi efirdədir, studiyamızdadır. Necə deyərlər, ona adına layiq suallarımız olacaq. Adımız Sahibdir və sahibkarlıqdan danışacaq, Sahib müəllim. Prezident sahibkarların fəaliyyətinə qanunsuz müdaxilələrdən narahatdır. Sizin nazirlik də birbaşa sahibkarlara işləyir. Sahibkarların şikayətləri daha çox hansı mövzuda olur? Çox sağ olun Müşahim müəllim, studiyaya dəvət etdiyinizə görə. Bildiyiniz kimi, sahibkarlığın inkişafı ölkə prezidenti möhtərəm cənab İlham Əliyevin diqqət mərkəzindədir və əsas prioritetlərdən biridir. Məhz cənab prezidentin qeyd etdiyi kimi, ölkəmizin inkişafı sahibkarlığın inkişafından asılıdır. Strateji xəttinə uyğun olaraq İqtisadiyyat və Sənaye Nazirliyi tərəfindən bu istiqamətdə kompleks tədbirlər həyata keçirilir. Müxtəlif formatlarda sahibkarlarla görüşlər keçirilir. Onları maraqlandıran suallar cavablandırılır, yeniliklər barədə məlumatlar verilir. Bilirsiniz ki, sahibkar üçün, iş adamı üçün ən vacib məsələlərdən biri kiçik bir məsələnin həllinə sərf olunan vaxt, itkisi, tələb olunan sənədlərin sayının çoxluğu, prosedurların sayının çoxluğu və bu prosesə sərf olunan xərcin məbləğinin çoxluğu sahibkarlığın inkişafında əsas maneələrdən biridir. Çünki sahibkar öz fəaliyyətlə məşğul olmaqdansa, öz fəaliyyətini daha da genişləndirməkdənsə, keyfiyyət göstəricisini artırmaqdansa, belə deyək, yeni bazarlara çıxış imkanlarını araşdırmaqdansa, bəzi sənədləşdirmə proseslərinə və sadaladığım digər məsələlərə vaxt sərf edir. Və əlbəttə bu da onun inkişafdan dayanmasına səbəb olur. Məhz bu məsələ beynəlxalq maliyyə qurumlarının hazırladığı hesablarda da diqqət mərkəzində saxlanılır. Elə bu yaxınlarda Dünya Bankı tərəfindən dərc olunmuş Doing Business 2016 hesabatında da deməli 189 ölkədə biznes mühitinin qiymətləndirilməsi aparılmış və ölkələrə məhz sahibkarlığın inkişafının deməli istiqamətləri, biznes mühitinin əlverişliliyi, biznesə başlamaq prosedurlarının sadəliyi qiymətləndirilmiş və ölkələrdə deməli vəziyyət müqayisə edilmiş və məhz ölkə başçısının həyata keçirdiyi uğurlu iqtisadi siyasətin nəticəsində görülmüşlərin nəticəsidir ki, ölkəmiz bu hesabatda keçən illə müqayisədə mövqeyini 17 pillə yaxşılaşdırmış. Yəni keçən ilki 80-ci yerdən bu il deməli 63-cü yerdə qərarlaşmışdır. Bu hesabatda ölkəmizin mövqeyinin qabağa getməsi məhz cənab prezidentin 2014-cü ildə imzaladığı sahibkarlığın inkişafı ilə bağlı əlavə tədbirlər haqqındadır ki, orada da biznesin başlanması istiqamətində biznesin qeydiyyatından başlamış tikintiyə icazələrin alınması, elektrik şəbəkəsinə qoşulma, əmlak hüququnun qeydiyyatı, idxal-ixrac əməliyyatları, kredit resurslarına çıxış imkanları və deməli müqavilələrin icrası və biznesin bağlanmasına qədər bütün bu proses bu prosesin sadəliyi. Yəni bu istiqamətdə müvafiq işlər görüldü və onun nəticəsi olaraq ölkəmiz bu sahədə irəlilədi. Əlbəttə ölkə başçısının sahibkarlığın inkişafına göstərdiyi diqqətin davamı olaraq bu yaxınlarda imzalanmış cənab prezident tərəfindən fərmanlar və qəbul edilmiş qərarlar xüsusilə deməli lisenziyalaşdırılan mən üçün istəyirəm, Sahib müəllim, bu barədə danışacaq, amma əvvəlcə mən istəyirəm ki, söhbətimizdə İqtisadiyyat və Sənaye Nazirliyində sahibkarlara kömək fondu var, bu fondu barədə danışaq. Sahibkarların müraciəti nə ilə bağlı olur adətən bu fonda və bu fonda edilmiş müraciətlərin hansı qismi üzərində tapır qısaca? Bilirsiniz ki, fond müvəkkil kredit təşkilatları vasitəsilə sahibkarlıq subyektlərinin elan olunmuş prioritet istiqamətlər üzrə layihələrini maliyyələşdirir və fond təkcə kreditlərin verilməsi ilə kifayətlənmir. Eyni zamanda sahibkarlara deməli sahibkarların maarifləndirilməsi, onlar üçün nümunəvi biznes planlar hazırlanır fond tərəfindən ki, bu da sahibkarlar tərəfindən yüksək qiymətləndirilir və məmnunluqla qarşılanır. Bəzən sahibkarlar biznes planlar hazırlamadan deməli həmin o kreditləri əldə etmək istəyirlər. Bəzən girov məsələləri ilə bağlı suallar meydana çıxır və bu istiqamətdə İqtisadiyyat və Sənaye Nazirliyi çevik mexanizmlərdən birini tədbiq edir, deməli, kredit ittifakları mexanizmindən istifadə edir. Bu da kiçik, xüsusilə kiçik həcmli kreditlərin verilməsində çox səmərəli bir mexanizmdir. Eyni zamanda Mərkəzi Bank tərəfindən özəl kredit bürolarının hazırlanması ilə bağlı qanunvericiliyə dəyişikliklər hazırlanmışdır ki, bu təsisatların yaradılması da bu girov məsələlərinin həllində əhəmiyyətli rol oynayacaq. Bundan başqa daşınar əmlakın deməli yüklüyünə dair qanun layihəsi deməli Beynəlxalq Maliyyə Korporasiyası ilə birlikdə hazırlanır. Eyni zamanda
daşınar əmlakın reyestrinin aparılması qaydalarının layihələri hazırlanır ki, bu təsisatlar da yarandıqdan sonra bu girov məsələlərinin həlli istiqamətində çox böyük addım olacaqdır ki, bu da sahibkarların tez-tez ünvanladığı bu müraciətlərin həllində əhəmiyyətli rol oynayacaq. Nazirlikdə bir qurum da var, Aspromo. Bu, ixracın və investisiyaların təşviqi fondudur. Bu qurum yerli və xarici bazarı təşviq etməlidir ki, həm xarici, həm də ümumiyyətlə daxili investisiyalar cəlb olunsun və yaxud onun yollarını tapmalıdır. Amma Azərbaycan Prezidenti bu yaxınlarda çıxışında dedi ki, həm ixrac azalıb, həm investisiyalar azalıb. Sahibkarlar öz məhsullarını çıxaranda, gətirəndə müxtəlif maneələrlə qarşılaşırlar. Ne edirsiniz ki, bunlar olmasın? Bildiyiniz kimi dünyada baş verən bu iqtisadi proseslər, iqtisadi təlatümlər fonunda belə ölkədə həyata keçirilən uğurlu siyasətin nəticəsində ölkə iqtisadiyyatında inkişaf müşahidə olunur və sahibkarlığın inkişafı üçün bütün imkanlardan istifadə olunur. İstər kreditlərin verilməsində, istər yeni belə deyək, qanunvericiliyin təkmilləşdirilməsində, infrastrukturun yaxşılaşdırılmasında, hansı ki bu da sahibkarlığın inkişafı üçün çox vacib məsələdir. Yəni bu işlər görülür və əgər əvvəllər biz daxili bazarın yerli məhsullarla təmin olunmasından danışırdıqsa, artıq istehsal olunan məhsulların ixrac imkanlarından danışırıq. Yəni ixrac bazarları araşdırılır, axtarılır ki, istehsal olunan məhsullar da xaricə ixrac olunsun və bu istiqamətdə Aspromo dövlət və özəl birgə təşəbbüsü əsasında yaradılmışdır. Azərbaycanda ixracın və investisiyaların təşviqi fondu. Bu fondun əsas məqsədi yerli istehsal olunan məhsulların xaricdə tanıdılması, yerli deməli məhsulların yerli brendlərin xarici bazarlarda tanıdılması, eyni zamanda yerli iş adamları ilə xarici iş adamları arasında əlaqələrin qurulması, bu istiqamətində biznes forumlar keçirilir, müxtəlif iki tərəfli, çox tərəfli görüşlər keçirilir ki, bu da azərbaycanlı iş adamlarının istehsal etdiyi, yerli iş adamlarının istehsal etdiyi məhsulların xarici bazarda çıxmasında əhəmiyyətli rol oynayır və əlbəttə bu istiqamətdə də məqsədyönlü işlər aparılır ki, ölkə prezidentinin qarşımızda qoyduğu tapşırıqlar yüksək səviyyədə icra olunsun. Yoxlamalar dayandırıldı, hətta xüsusi qanunla. Amma həmin sənətə göstərilir ki, müvafiq qaydada yenə də yoxlamalar, yəni nazirliklərin və komitələrin yoxlama səlahiyyətləri saxlanılır. Onda hansı yoxlamalar dayandırılıb? Bilirsiniz ki, cənab prezident tərəfindən deməli sahibkarlıq subyektlərində yoxlamaların dayandırılması ilə bağlı deməli qanunvericilik təşəbbüsü ilə Milli Məclisə qanun layihəsi göndərdi. Bu qanun qəbul oldu Milli Məclis tərəfindən. Eyni zamanda bu qanunun tətbiqi ilə bağlı cənab prezident tərəfindən fərman imzalandı. Ümumiyyətlə yoxlamalar növbəti 2 il müddətinə noyabr ayının 1-dən dayandırıldı. Amma burada istisnalar var. Xüsusilə də əhalinin həyat və sağlamlığı, dövlətin təhlükəsizliyi və iqtisadi maraqları maraqlarına təhlükə yarada bilən hallar istisna olmaqla digər bütün yoxlamalar dayandırılmışdır. Əlbəttə burada bu hal altında bir çox sahələr həmin o deməli fərmanla eyni zamanda yəni bir sıra sahələr sahələrin siyasi təsdiq olundu ki, o sahələrdə də yoxlamaların aparılmasına icazə verilir. Bunlara dərman vasitələrinin keyfiyyəti, təhlükəsizliyi ilə bağlı məsələlərdir ki, Səhiyyə Nazirliyi, fitosanitar baytarlıq məsələləridir ki, Kənd Təsərrüfatı Nazirliyi bu yoxlamalar apara bilər. İşıq, qaz, su şəbəkələrinə qeyri-qanuni qoşulmalarla bağlıdır ki, aidiyyəti qurumlar yoxlamalar apara bilər. Bundan başqa kredit təşkilatlarıdır ki və onların filiallarıdır ki, bundan bağlı məsələlər Mərkəz Bank tərəfindən aparıla bilər. Sığorta, təkrar sığorta və onların vasitəçilərin fəaliyyətini əlaqələndirməsi Maliyyə Nazirliyi tərəfindən və digər deməli radioaktiv, partlayıcı və digər xüsusi təhlükəli maddələrin ilə bağlı fəaliyyətin yoxlanılması Fövqəladə Hallar Nazirliyi tərəfindən yoxlanıla bilər. Amma deməli fərmanda konkret olaraq sadaladığım əsas deməli 3 sahə var ki, birinci ilk deməli 3 sahə bu sahədə qeyd etdiyim hal, yəni əhalinin sağlamlığı, həyatı və sağlamlığı, dövlətin təhlükəsizliyi və iqtisadi maraqlarına təhlükə yarada bilən hallar üzrə müraciət daxil olarsa, bu halda İqtisadiyyat və Sənaye Nazirliyinin razılığı əldə olunur və
bu yoxlamalar aparılır. Eyni zamanda fərmanda qeyd olunmamış digər sahələrlə bağlı hansısa bir dövlət qurumu müraciət daxil olarsa, yoxlamalarla bağlı yenə də İqtisadiyyat və Sənaye Nazirliyinə müraciət etməklə, Nazirliyin nümayəndəsinin iştirakı ilə o deməli yoxlama aparıla bilər. Nazirlikdə bir anti-insar departamenti də fəaliyyət göstərir və onun fəaliyyəti elə əsasən yoxlamalardan ibarətdir. Onun işi bundan sonra necə olacaq? O sahibkarların fəaliyyətinə nəzarət mexanizmini bundan sonra necə təşkil edəcək? Bilirsiniz, Nazirlər Kabinetinin 9 ayın yekunu əsr olmuş iclasında Cənab Prezidentin tapşırığından sonra dərhal İqtisadiyyat və Sənaye Nazirliyində kollegiya iclası keçirildi və bu kollegiya iclasında qəbul olan qərarlardan biri məhz Nazirlik nəzdində fəaliyyət göstərən antinsar siyasəti və istehlakçıların hüquqlarının müdafiəsi dövlət xidməti tərəfindən aparılan yoxlamaların dayandırılması üzrə qərar qəbul olundu. Əlbəttə, burada fərmanda da qeyd olunan istisnaya əsasən əhalinin həyat və sağlamlığına, eləcə də dövlət təhlükəsizliyinə və iqtisadi maraqlarına təhlükə yarada bilən hal üzrə istehlak bazarından müraciət daxil olarsa, həmin halda deməli sözgedən dövlət qurumu bu yoxlamanı apara bilər. Onu da qeyd edim ki, bütün yoxlamalar Ədliyyə Nazirliyi tərəfindən aparılan deməli sahibkarlıq subyektlərində deməli yoxlamaların aparılmasına dair reyestr mövcuddur və bu reyestrdən qeydiyyatdan keçməklə aparıla bilər. Amma yenə də müraciət, əsaslandırılmış müraciət olarsa o yoxlama aparıla bilər. Amma digər hallarda bütün yoxlamalar yəni dayandırılmışdır. Və sonuncu sualını vermək istəyirəm, Sahib müəllim. Bildiyiniz kimi Cənab Prezidentin də son toplantıda əsas irad tutduğu məsələlərdən biri də iş yerlərinin bağlanması ilə bağlı idi. 30 binə yaxın iş yerinin bağlanması. İqtisadi inkişaf prosesinə nəzarət eləməli olan bir qurum, Azərbaycan sahibkarlığının biznesinin koordinator rolunu üzərinə götürmüş bir qurum olaraq İqtisadiyyat və Sənayət Nazirliyi bu prosesdə nə dərəcədə özünü məsuliyyətli bilir? Nə baş verib ki, bu qədər iş yeri bağlanır? Hansı tədbirləri görürsünüz ki, tezliklə bu boşluğu dolduraq? Bəli, Cənab Prezidentin tapşırığından sonra dərhal İqtisadiyyat və Sənaye Nazirliyi, Statistika Komitəsi, Əmək və Əmçuların Müdafiə Nazirliyi birlikdə bu məsələnin deməli həlli bu istiqamətdə deməli araşdırmalara başlanmışdır. Statistika Komitəsinin təqdim etdiyi məlumatlar əsasında hazırda, yəni o sahə araşdırılır. Hansı sahələrdə bu işlər bağlanır? Bilirsiniz ki, 9 ayın yekununda əsas 87 min iş yeri yaradılmışdır, 67 min daimi olmaqla və eyni zamanda da bu məsələ qaldırılmışdır və qısa müddət ərzində bu araşdırmaların nəticələri barədə məlumat veriləcəkdir. Bu istiqamətdə hazırda işlər gedir. Təşəkkürüm Sahib müəllim, studiyamıza gəldiniz və bir də minnətdarımı bildirirəm, suallarımızı cavablandırdınız. Çox sağ olun. Düşünürəm ki, bugün keçirilən parlament seçkilərindən sonra Azərbaycan millət vəkillərinin növbəti toplantıları Azərbaycan sahibkarlığını, Azərbaycan işgüzar mühitini nəzərə alan yaxşı qanunları qəbul edəcəklər və biz də bu qanunların bəhrəsini görəcəyik. Çox sağ olun sizə. Çox sağ olun.